Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Hamınızı xoş gördük. Bu günləri Fortuna verilişi olaraq maraqlı, çox maraqlı bir verilişimiz olacaq. Çünki bugündən etibarən Fortuna verilişin mən özüm tək aparacağım və sizə qonaq gələcəm. Yox, deyilsin, tək apara bilmədim. Mən də sevinirdim, necəsən? Yaxşı olasın, xoş gördük bir daha Coşkun və televiziya tamaşaçılarımızı salamlayıq. Xoş gördük, əziz tamaşaçılarımız. Fortuna verilişi bu həftə də efirdədir. Təbii ki, həmkarım Coşkunla bərabər mənim mübarizə, belə deyərdim, apardığım insan, rəqibim. Axşın necəsən? Əla. Necədir işlə? Bu biraz fərqli veriliş olacaq. Düzü, mən bu fərqli sözünü çox işlədirəm, hər proqramda işlədirəm. Fərqli sözündə məndən öyrənim. Fərqli sözündə məndən öyrənim. Amma bugün doğrudan da tam başqadır. Çünki bugün həm qonağımız, iki nəfəri bir qonaq danışmışıq, bir qonağımız var. Mən deyəcəm. Mən bu günləri çox gözəl bir insanı, Azərbaycanda sayılan, seçilən, sevilən bir insanı dəvət eləmişəm proqrama. Axşın deyir ki, mən dəvət eləmişəm. Neyiniyək? Zaman itirmədən istərdim bizim dəyərli qonağımızı dəvət edək. Mənim dəyərli qonağım, mənim dəyərli dostum, Azərbaycanda sayılan, seçilən, aşıq sənəti deyiləndə həqiqətən ilklərdə ağla gələn bir insan. Ağzı çəkilən Fəzail Miskinli. Fəzail müəllim, xoş gəlibsiniz. Necəsiniz, nə var? Xahiş edirəm sağ tərəfə. Xahiş edirəm sağ tərəfə. Bəlkə ortada, neytralda. Neytral mövqə seçək. Salam edirik, hər kimi salamlayıram. Coşkun qardaşım və Akşin qardaşım və bizim operatorlarımızı salamlayıram. Təbii ki, bu verilişi məmnuniyyətlə, səbirsizlə gözləyən bizim tamaşaçılarımızı da salamlayıram. Mən bir yaxdan baxıram sizə, o belə bir məsələ var. Deməli, daha doğrusu belə bir hadisə olub ki, bir kənd adamı başqa bir kəndə gedir. Görür ki, yolun kənarında iki nəfər dalaşır. Bəli. Hər ikisi, baxır cüssəli adam, tutub onun yaxasından deyir, gecədir o deyir, gündüzdür. Birdən bunu görürlər, bunu tuturlar. Deyirlər, gecədir, o da deyir, gündüzdür. Bir baxır ki, gecə desə bu öldürəcək, gündüz desə. Deyir, valla mən buralar adamı deyiləm. Bu gündə eynidir. Gəb eləyidir, mən ikinizdə... Mən buraların adamı deyiləm. Mən ikinizin də xətirini çox istəyirəm. Akşına bu günləri bir jest eləyirəm və sizlə onu göndərəm. Biləm, o sizin xətirini çox istəyir. Biz tez-tez görüşürük. Amma Akşın bayaqları motor verilməmişdən də əvvəl mənə gəldi, get Akşın, problem yoxdur. Onun üçün Fəzail müəllim, mən sizdən xahiş eləyirəm dönə-dönə, məni qırmayın və bu istəyimi yerə salmayın, Akşınla gedin, eyb yoxdur. O da bizim öz uşağımızdır. Elə bütün deyirsən, mənlə gedin. Coşun, belə deyim də, cüt gedib məğlub olan adamsan, indi tək gedib nə edəcəksən bilmirəm də, yəni sonluğu nə olacaq. Amma mən düşünürəm ki, bugün Fəzail müəllimlə bərabər getsəm də, tək getsəm də, biz qalib olacaq, yəni qalib komanda yenə biz olacaq. Başa düşməyəm, yəni demək istəyirsən, sən tək keçsən də qalib gələcək. Mən özümə əminəm artıq. İkirimi dəyişə bilərəm, ha? Bəli. Fəzail müəllim haqq tərəfindədir. Onun üçün biz gecikmədən... Oynamaq lazımdır Fəzail müəllim. Yəni hər oyunda Coşkun maşallah məğlub olur. Yəni 6-3 hesabı ilə geridədir. Bu günləri sizin ayağınız mənə düşəcək və mən qalib olacaq. Siz ondan getməyinizə baxmayaraq. Coşkun. Ya diyorum, diyorsan ben, hey operatör, diyorsan ben seçim edeceğim. Bakın diyorum. Mehmet, ölmemişik, gittik. Ya ev yok. Buyurun. Gidek, gidek akşam. Problem yok. Gel alıyorum size. Gidek. Biz inşallah galip olmalıyız Fəzail. Biz gidirik Filarmoniya bağına. Hara gidirsin? Filarmoniya bağına? Gədi. Filarmoniya bağına ben gidirdim o akşam. Orada adam olur, sen kargo yürüyorsun. Olsun. Həvar elə meydanda xilələ. Mən bu günləri sizin istəyinizi qırmayacam, yerə salmayacam. Çünki mən sizdən xahiş elədim Akşınla getməyinizi. Onun üçün də mən də sizin əmrinizi yerinə yetirəcəm. Mən bir şey deyim. Bax, biz Akşınla bərabər gedirik. Sən təksən. Bəli. Atalar deyib tək əldən səs çıxmaz. Birlik, hə. Deməli, amma bir şey var. Sən qalib ki, mən şəxsən arzu edirəm ki, sən udasan. Niyə? Çünki sən çox əziyyət çəkəcəksən axı. Böyük sənətkar, böyük insan, böyük yürəyi olan adam başqadır. Yox, Coşkun, tam səmimi deyim ki, bugün tək olduğun üçün mən istəyirəm ki, qalibsən olasan. Maksimum dərəcə məğlub olmağa çalışacağım. Yəni, bu mənə asıl olan səbəb deyildir. Minnətin, diqqətin üçün təşəkkür edirəm, ay Akşın sənə. Və elə isə biz, Məhəmməd, getdik. Rəqib komanda. Komanda yoxdur, tək Coşkundur. Bugün Coşkun. Bəli, rəqib Coşkunu bugün necə lazımdır, məğlub edəcəyik. Gedirik. Tək olduğum üçün avtomobili özüm idarə edəcəm. Bax,
Coşkun. Coşkun hoş gördük. Kardeşim ben çağırmam, kardeşime gel ki salam aleyküm. Covid pasportunuz var? Yok. Pişikler neçə fərqli səs çıxarda bilir? Bundan sonra sol yoxdur. Doğru cavab məndədir əziz tamaşaçılarımız. Amma ki, bunun bir amması var ki. Cavab yanlışdır. Arif ağlatma məni. Həvəslə, çox aktiv idi. Şokdayım, həqiqətən. Bəli, əziz tamaşaçılarımız, biz artıq dediyimiz ünvandayıq. Filarmoniya bağına çox yaxın ərazidə, İçəri şəhər metro stansiyası ərazisindəyik. Rəzan müəllim, necəsiniz bir daha? Minnətdaram, çox sağ ol, nə əla, yaxşıyam. Belə bir qardaşla, belə bir verilişdə olmaq çox xoşdur. Mən çox təəssüf edirəm ki, ümumiyyətlə, sizin bu Fortuna verilişində iştirak edə bilməmişəm. Yəni, bir neçə dəfə olub, amma görünür qismət bu. Bugün əymiş. Və biləsən ki, həqiqətən də tam səmimi deyirəm, biləsən ki, mən sənin xətirini çox istəyirəm. Qarşılıqlıdır. Bugün gündəmə uyğun olaraq artıq pandemiya dövrünü yaşayırıq və karantin qaydaları var. Biz istədik ki, vətəndaşlarımızı, belə deyərdim, kimin COVID pasportu varsa, o insanları istirahətlə təmin edək. Həm bir təbliğat aparaq, insanları peyvənd olunmağa cəlb edək. Çünki bu, bəli, bizim sağlamlığımız üçün çox önəmlidir, yəni gərəklidir. Ona görə də düşündük ki, şəhərdə COVID pasportu olan vətəndaşlarla sorğu aparaq və onları istirahətlə təmin edək. Siz özünüz peyvənd olmuşsunuz? Əlbəttə, əlbəttə. Elə mən ilk o peyvənd olunan vətəndaşlardan biriyim. Təzəm mənim, üçüncü dozu necə hazırlaşırsınız? Əlbəttə, hələ bir üçüncü dozuya harada bir ay müddət var, amma birinci dozadır, ikinci dozadır. Yəni, bunların hər ikisini artıq peyvəndi qəbul eləmişik. İndi Allahın köməkliyinə salamatçılıq olsun. Üçüncünü mütləq qəbul edəcəm. Biz gəldik, deyilən ünvana çatdıq və gedirik. Akşinlə görüntülü danışdıqdan sonra axtarırıq bizə lazım olan adamı. Getdik Məhəmməd. Bugün adam çoxdur Məhəmməd. Bugün adam çoxdur. İstərdim ki, vaxt itirmədən biz digər komandaya zəng edək. Coşkun artıq məkanındadır, ünvanındadır. Əziz tamaşaçılarımız Coşkuna yığırıq indi. Görüntülü olaraq baxaq görəm, o da Fəvvarələr meydanındadırsa təbii ki, biz start verəcəyik. Bəli, özünüz ki var. Coşkun, xoş gördük. Özünü necə hiss edirsən tək? Akşin! Fəzal müəllim! Fəzal müəllim! Məkandasan gördüyüm qədərilə, oyuna başlaya bilərikmi? Məkandayıq, bəli, gördüyünüz kimi biz məkandayıq. Bugün tək çətin deyil sənin üçün? Yox, çətin deyil, Akşin. Bugünləri çətin deyil, amma qonaqla olsa daha yaxşı olardı. Amma eyb yoxdur, belə də yaxşıdır. Çünki yanımda Məhəmməd var. Coşkun, narahatçılıq varsa Akşini burada tək buraxım, gəlim ora. Yox, mən ondan narahatı idim ki, Akşin tək qalmasın, Fəzal müəllim. Siz ona görə elə Akşinin yanında olun. Tamam, başlayırıq, oyun çaparsın. Uğurlar. Motor. Xanımlar, salam, necəsiniz? Covid pasportunuz var? Hər iki doza? Yox. Neçə doza istifadə edirəm? Birincisi. Niyə? Yəqin onda, hə? Təzə. İkinci doza da olsaydı, sizi 3 günlük istirahətə göndərərdik. Var. İstəyərsiniz 3 günlük pulsuz gedib dincələrsiniz, rəfiqələrinizdən də bir nəfəri götürüb yanınızda. Ama suallarınızı doğru cavab verməlisiniz. Qəbələdə, 5 ulduzlu oteldə, Tufan dağda. Deməli, Akşin sizə iki sual verəcək.
sualın ikisini də düzgün cavablandırsaq, inşallah 2 gecə, 3 gün gedəcəksiz Qəbələyə, 5 ulduz otelə, Tufan dağda yaxşı istirahat edəcəksiniz. Abu havanızı, təəssüratınızı dəyişib qayıdacaqsınız. Hazırsınız sualları səsləndirim, yoxsa istəmirsiniz? Kömək lazım olacaq, yoxsa tək özüm dağıtacaq. Rəfiqələriniz kömək eləyər, Fəzal mənim kömək eləyəcək. Gəlin yaxına, zəhmət olmasa. Əziz tamaşaçılarımız, adınız necə oldu? Naidə. Naidə xanım. Bizim iştirakçımız Naidə xanımdır. Suallarımıza səsləndiririk. Doğru cavab versə, təbii ki, 3 günlük biz onları istirahətə göndərəcəyik. Hazırsız suallara? Tamam. İlk sualımız belə olacaq. Uşaqlar hansı fəsildə daha çox böyüyür? Yaz, payız, yay, qış. Yaz. Bəlkə biraz düşünəsiz, yaydadır. Yayda. Təsdiqləyin Fəzal müəllim. Əminsən? Çünki mən, baxı, bunlar... Əsas Naidə xanımdır. Tələbəsiz? Bəli. Harada oxuyursunuz? Təhsilat. Tip kollecini. İnşallah gələcəyin tip bacılar. Bəli. Mən istəyirəm ki, tam əmin olsun. Mən istəmirəm ki, bizim bu xanımımız... Naidə xanım. Naidə xanım istəmirəm ki, artıq belə bu fürsəti, bu imkanı əldən buraxsın. Tam əminliklə son bir qərar verirsiniz. Hansı fəsildə? Ondan sonra onu təsdiq edirik. Birinci sualın deməli onda artıq cavabı həll olunmuş olur və yaxud da əksinə. İndi hansı fəsildə uşaq daha çox inkişaf edir? Yazda. Maşallah. 6 xanım var, hələ bir fikir deyir. Son, yaz. Təsdiqləyim. Bəli, əziz tamaşaçılarımız, uşaqlar yaz fəslində daha çox böyüyür. Bəli, təbrik edirəm sizi. Növbəti sualınızı keçid alacaq. Növbəti sualı da təbii ki, doğru cavab versəniz. Siz hara gedirsiniz? Təbii ki, Qəbələyə. Hələ ki, Şamaxıya qədər getmişsiniz. Coşqun söz olmasın. Verilişimizin xüsusi sponsoru Fuluşkilərdir. Fuluşkilərin iki qabda, qırmızı və ya göy qabda. Bir də Fuluşkilərinin aisli çaylar, yəni soyuq çaylar var. Onlar isə mango, ananas, şaftalı, limon. Siz də ful için, ful yaşayın. Məhəmməd kimi. Qardaşım, mən çağırmıyorum. Qardaş üstümə gəl ki, salam əleyküm. Necəsiz? Siz necəsiz? Sağ olun, yaxşı olasınız. Bizim verilişə baxırsınız. Bir iki dəfə təsadüfən baxmışam. Təsadüfən? Hə. İndi təsadüfən görsən bizi gördün. Bəli. Adın nədir? Məhəmməd. Məhəmməd, deyən iki dənə Məhəmmədin ortasında deyən, bəlkə arzuma, bəxtimə çatdı. Məhəmməd, can. Canın cənnətə, sənə iki dənə sual verdik. Buyurun. Düz tapsan, səni göndərik 3 gün, 5 ulduzlu otel, 2 nəfər, ATV telekanalı olaraq, Fortuna verilişi olaraq istirahətdə. Kimdən gedəcəm? Necə dayı Məhəmməd? Onu o biri Məhəmməd deyəcək, kimdən gedəcək? Gəlsin. Gəlsin. Məhəmməd. Can. Pişiklər neçə fərqli səs çıxara bilir? Pişiklər neçə fərqli səs çıxara bilir? Variant deyirsiniz, yoxsa özüm deyirəm cavabı? Deyə də bilərsən, əgər bilirsənsə, bilmirsənsə variant da deyə bilərəm. Variant deyim. Variant deyim. 75, 50, 90, 22, 100. Sən niyə belə 100% 100 deyirsən, ay Məhəmməd? Nə biləm, 100 gəldi ağlıma. Məncə 100-dür. Oxumuşdum əslində, yadımdan çıxıb prosta. Bilirdim onun cavabını, yadımdan çıxıb təqribən. 100 deyirəm amma. İndi cavab düzdür, səhvdir. Məhəmməd, nə deyirsən? Bravo, cavab dağırdı! Halaldır Məhəmməd sənə. Bilyard topu nədən düzəldilir? A variantı, ayı dərisi. B variantı, sıxılmış kağız. C variantı, sümük. D, daş. E variantı, taxta və sümük. 30 saniyə vaxtımız var, düşünün. Nə, necə? Taxta və sümük olacaq. Tamam, gəlin siz də yaxın. Görürəm, çox həvəslisiniz. 10 saniyədə əlavə vaxt verirəm sizə. Son qərarınızı verin. Kiçik ipucu verim xanımlar. Bak, kiçik ipucu verim. Yəni onun ağır olması, bərk olmasına çoxdur belə deyərdim də. Aldanmayın. Yəni variantları biraz düşünün. Hər dördünüz taxta və sümük deyirsiniz. Düzdür? Yekun qərarı belədir. Əziz tamaşaçılarımız, Fəzal müəllim, aparaq xanımı. Aparaq. Əminsiniz? Mən də elə düşünürəm ki, taxta və sümük ola bilər. Mən də bilmirəm. Ailə bilirsə mən bilirəm. Mən də bilmirəm. Onun yalnız və yalnız axışı. Bəli, mən bilirəm. Cavab məndədir və əziz tamaşaçılarımız, bugün Naidə xanım sualımıza doğru cavab vermədi. Çünki cavab sıxılmış kağız idi. Mən ona görə dedim ki, ağırlığına, bəli, ağırlığına aldanmayın.
sümük kimi olmasına aldanın, daha dərindən düşünün. Cavab dəqiqdir. Bəli, bəli. İkinci sualımızı verək sənə. Kişilərin ildırım vurma ehtimalı qadınlara nisbətən neçə dəfə daha çoxdur? Yəni kişiləri daha çox ildırım vurar da. Kişilər onsa vuran vurur. Kişilər onsa vuran vurub da. Yaxşı bu. İldırım məsələsində necədir? İldırımda da bəxtəri gətirməyəcək məncə bu kişilərin, deyim faizləri amma. Məhəmməd, sən də bunu oxumusan yoxsa yox? Bunu oxumamışam amma yəni təxmin Azərbaycandakı vəziyyətə görə, dünyadakı vəziyyətə görə məncə burada da bəxti gətirir. Nə qədər çox vursa qədər yaxşıdır. Yaxşı. Faizləri. Hə? Faizlər deyir. Yaxşı, mən faizi deyirəm. 4 6 2 5 3 Ancaq özüm tapa bilərəm, kömək yoxdur. İstəyirsən, o biri Məhəmməd sənə kömək eləsin. Məhəmməd, 4, 6, 2, 5, 3. Bax, sən birini doğru tapmışsan, düzgün tapmışsan. Yəni, gedib o ünvana çata bilərsən. Məhəmməd, sən Covid pasportun var? 100%. Hər iki vaksin var? 100%. Birinci mən vurdurmuşam o vaksini. Tez ol. 4, burada qal. Necəsiz? Çox sağ ol. Adınız nədir? Sabrina. Sabrina, nə gözəl adınız var. Covid pasportu var. Hə. Məhəmməd Udusa sizə yaxınlaşacaq. Yaxşı. Yaxşı. 4. Çox təsir! Məhəmməd, həqiqətən çox yaxşı iştirak edin, çox yaxşı oyunçu edin. Bunu da Fəzail Məmin xətrindən xanımlara bir sual verəcəm, amma daha qısa konkret və tez zaman cavab verin. Digər komanda artıq tapa bilər iştirakçı. Bəli. Ayın bütöv şəkildə görünmədiyi yeganə tarix hansıdır? 1990-cı il aprel, 2001-ci il sentyabr, 1976-cı il avqust, 1865-ci il fevral, 1666-cı il may. Və 30 saniyə vaxtımız var. Bütün ayları sayır xanımlar. Biri deyir fevral, biri deyir may, biri deyir yanvar. Amma doğru cavab məndədir, əziz tamaşaçılarımız. Ayın bütöv şəkildə görünmədiyi yeganə tarix hansıdır? 1990-cı il aprel, 2001-ci il sentyabr, 1976-cı il avqust, 1865-ci il fevral, 1666-cı il may. 1666-cı il may. May. Əminsiniz? Təsdiqləyirəm. 1666-cı il may. Əziz tamaşaçılarımız, cavab yanlışdı. 1865-ci il fevral idi. Təəssüflər, sizi tanımağa çox şad olduq. Xoş istirahətlər, uğurlar. Biz biraz yubandıq, xanımlar bizi düzdür. Yubatdı, amma maraqlı iştirakçılar idi. Bəli. Həvəslə, özü də çox aktiv idilər. Axtarışımızı davam edirik, əziz tamaşaçılarımız və... Sualım bizim cavablandırdı. Bəli. O üstündə də yaxınlaşdı. Əslində birinci sualı özüm rahat verdim ki, qoy həvəslənsinlər, amma təəssüflər olsun ki, ikinci suala doğru cavab vermədilər. Məhəmməd, gəl, burada bir dostumuz əyləşibdir. Qardaş, salam aleyküm. Necəsiniz? Sağ olun, siz necəsiniz? Sağ ol. Adınız nədir? Arif. Arif? Bəli. Nə işlə məşğulsan? Musiqiçiyəm. Musiqiçi? Bəli. Nə üzrə? Sound producer, yəni aranjmançı. Mən tanıyırsam. Mənə mahnı pulsuz aranjman eləyəsin yoxsa yox? Eləyərəm, problem deyil. Əziz tamaşaçılar, görürsünüz. Görürsünüz, bax burada söz ver, hə? Arif, elə isə mən də sənə sual verəcəm. Aha. Udsan udussan, pulsuz aranjman eləməyə heç bir adəti yoxdur onun. Yaxşı? Aha. Yaxşı, indiyə qədər hansı məşhur insanların mahnılarını aranjman eləmişsən? Mir Yusif. Həyatım, bu dəlaş nədir? Sahra gözündə bu yaş nədir? Nə bəndədir, nə səndədir? Günah sanma, dünya toz pəmbədir. Arif, bən. Sənə sual verdik. Arif, sən səslərdən yaxşı bilərsən də, bu pişiklər neçə fərqli səs çıxarda bilir? Saynandır deməliyəm. Deyə bilərsən də, hər hansı bir rəqəmi deyə bilərsən. Əgər bilməsən, mən sənə variantlarda səsləndirə bilərəm. Yalanda mən sənə variantlar səsləndirəyim, sən çox getdin. 75, 50, 100, 90, 22. Niyə? 90, səbəb, Arif,
Ürəyimdən gəldi. Ürəyi və buzu kəsib. Bu sənin üçün bir Yusufun mahnısı deyil, araşman eləyirsən. Arif, Arif, Arif ağlatma məni. Son qərar. 22. Bir dənə də son qərar desəm, başqa... bir dənə də son qərar desəm, başqa söz desəm. Yaxşı, onda bir dənə də son qərar. 22. Arif həqiqətən maraqlı insandır. Onun üçün mən bu full içkisin Arifə hədiyə eləyirəm. Sağ olun. Arif, full içki, full yaşayasan. Çox sağ olun. Full içki cavabları doğru biləsən. Bravo! Arif düz tapmadı. Arif görüşərik. Xanımlar, salam. Covid pasportunuz var. Yoxdur. Yaxşı, sizdə yoxdur. Sizdə var. İşləməsiniz 3 gün, pulsuz istirahat eləyəsiniz. Niyə? Yox, zaman yox. Təşəkkür edirəm. Sizin zamanınız var. Sizdə də yoxdur. Mənim zamanım bu oldu. Gəl, Məhəmməd. Qardaş, salam əleyküm. Allah saxlasın. Çox sağ olun. Necəsiniz? Çox sağ olun. Adın nədir sənin? Nazimdir. Nazim? Sən niyə belə mikrofon tutursun? Axanınır da sənin. Sən onda bir dənə şeir de ora. Ey, sökandını. Adınız nədir? Tərvin. Tərvin. ATV Telekanal Fortuna verilişi. İstəyərsiniz ailəvizlə 3 gün pulsuz istirahat eləyəsiniz. Qəbələ şəhərində 5 ulduzlu otel. Nə oldu Nazim? Hə, istəyərik. Onda asan deyil də bu. Biz sanki biz sənə 2 dənə sual veririk. Düzgün cavablandırsan, gedib istirahat eləyəcəyik. Buyur. Belə bir sual verim sizə, maraqlı sual. Pişiklər neçə fərqli səs çıxarda bilir? Nazim isə səs çıxarda bilir. Nazim maşallah bütün səslər çıxarda bilər. Şeir də demir ki, qulaq asın. 75, 100, 22, 90, 50. Çox kötü. 90. Niyə 90? Nə, xoşuma gəldi. Maşın nömrəsi deyəsən 90-dan da, qardaşım? Əvvələ. Əvvələ. Yaxşı, son qərar. 90. Son qərar. Elə 90. Elə 90. Mən istəyirdim ki, göndərəm geçsin, bax bu, gələcəyin əskərinin istirahətə, atası deyir yox, mənim maşın nömrəsi 90-dan 90-dan olmalıdır, hə? Gedən də atanın üstünə evdə qışqırarsan. Sağ ol elə, sağ ol elə. Dən çək vur, çək vur, çək vur, çək vur. 5 vur, 5 vur, 5 vur. Aferin, uş, uş, Allah saxlasın. Görüşərik, sağ olun, xoş istirahətlər. Xanımlar, salam, xoş gördük, necəsiniz? Covid pasportunuz var? Var. İstəyərsiniz 3 günlük istirahətə gedəsiniz Qəbələyə. Qalib olsanız istədiyiniz fonda. Bəli. İstədiyiniz vaxt gedə bilər. Qarşılığında nə var? Qarşılığında 2 sualı veririk. 2 sualı doğru cavab versəniz Fortuna verilişidir. Biz sizi göndərir Hüseyn Cavid parkına getməliyik. Digər komandadan tez çatmalıyıq. Tez çatarsınızsa siz növbəti həftələrdə istirahətə gedə bilərsiniz. Və istərdim ki vaxt itirmədən suallarımıza keçid alaq. Nə düşünürsünüz? Hazırıq. İştirakçımız Aynur xanımda da suallarımıza keçid alırıq. Aynur xanım, bilyard topu nədən düzəldilir? Variantları səsləndirirəm tələsmin. Ayı dərisi, sıxılmış kağız, sümük, daş, yoxsa taxta və sümükdən. 30 saniyə vaxtımız var. Ağır olur. Hanım kömək eləyə bilər. Möhkəm olur. Kömək eləyə bilərsiniz. Ağır olur, möhkəm olur. Amma ağırlığına, möhkəmliyinə də biraz ipucu verək də. Ağırlığına, möhkəmliyinə çox aldanmayın. Sıxılmış kağız. Mən bilmirəm ki. Olsun, sıxılmış kağız. Əminsiniz? Təsdiqləyirik. Xanımın bəlkə fikri var. Xanım, təsdiqləyək. Əminsiniz? Nə oldu? Nədə qaldı? Sıxılmış kağız. Sıxılmış kağız. Əziz tamaşaçılarımız, bilyard topu xanım tam doğru səsləndirdi. Sıxılmış kağızdan. Təbrik edirik. Sıxılmış kağızdandır. Keçid alırıq növbəti sualınıza. Salam əleyküm xanım. Covid pasportunuz var? Var. Üstümdə deyil, amma ki qeydiyyatda. Var da, hər iki vaksin var. İstəyərsiniz 3 gün pulsuz 2 nəfər istirahat eləyirsiniz Qəbələ şəhərində. 5 ulduzlu oteldə. Niyə? Uşaqlar istant təhsildədir. Uşaqlar da apararsınız da. İstant təhsildədirlər. Allah saxlasın. Adın nədir? Fatih. Bəs sizin adınız nədir? Fərəh. Fərəh. Nə gözəl, təbəssümlü üzüm var, ay Fərəh. Neçənci sinifdə okursan? 5. 5-ci sinifdə. Sən Fatih? 3. 3-cü sinifdə. 3 dəfə 3-ün neçə eləyir? 6. Sən neçədə? Hə? Sən neçədə? 5-ci sinifdə? Bəli. 5 dəfə 5-ün neçə eləyir? 25. 5 dəfə 5-ün 25 eləyir? Mən 10 bilirdim axı. Yox, 25 eləyirmiş. Sağ olun, xoş istirahatlar.
qardaşı olar, əyləşin burada. Salam, əyləşim, olar. Salam. Maşın satırsan? Yox, almaq istəyirəm. Aha, almaq istəyirsiniz. Bəli. Maşın satmışsınız? Satmışam, almaq istəyirəm. Adınız nədir? Adım Elman. Elman? Bəli. Bizim proqrama baxırsınız? Baxıram. Sizin? Güləriz dedi, baxıram. Düzdür, adam ağlayaraq da deməz amma yaxşıdır da güləriz dedi. Elman? Bəli. Bilirsən də biz adamları 3 gün pulsuz istirahətə Qəbələ şəhərinə 5 ulduzlu otelə ATV telekanalı olaraq, Fortuna verilişi olaraq göndərir istirahət edir. Amma ki, bunun bir amması var ki, bizim suallarımıza cavab verir və gedəcəyimiz ünvarı birinci çatmalıyıq. Qismət. Qismət. Hazırsa? Yoxlayıq özünü. Başlayaq. Başlayaq. Elman iddialıdır, özü də maşını satıbdır. Elman, bəli. Pişiklərin neçə fərqli səs çıxarda bilirlər? Yəni, bu pişiklər neçə fərqli səs çıxarda bilirlər? Pişikdə bildiyimiz pişik, adi pişik. Neçə fərqli səs çıxarda bilirlər? Ay Elman. Bundan asan sual yoxdur. Çətin birisi. Çətin sual verir. Kömək. Dəstək. Dəstək. Mənim dəstəyim hər zaman sənin üzərindədir. Ay Elman, yaxşı gəl, mən sənə səsləndirim sualları. Bəli. 75, 50, 90, 22, 100. 75, 50, 90, 22, 100. Məntiqlə ürəyimə belə bir şey istəyirəm, belə cavab verim ki, maşın istəmirəm, 100 olsun. İstəmirəm, 100 də deyək, normal nömrə 100-dür. Hə, sən avtomobil alanda istəyirsən ki, üzərində 100 nömrə olsun. 100 olsun. Hə, sənin avtomobilin artıq nömrəsi var, 100, yoxsa necə? Yoxdur, əvvəl başqa istəm, yenisi olsun, 100 olsun. Yəni, bu pişiyin səs çıxartmağı nə? Avtomobilin üzərindəki nömrə 100 olmaq. Olsa bilmirəm, ürəyimə istəyirəm, 100-dür, ona deyim də 100. Bir atım da 100. Elman, bəli. Çox maraqlı iştirakçısan və mən qeyd eləmək istəyirəm ki, cavab doğrudur. Təbriklər Elman! Səhsən, minnətlərim. Elman, sən sevinməyin belə olur, yoxsa? Risk yapamazsın, qəflətən. Qəflətən? Oldum, qaldım. Yəni, gözləm, heç gözləmirəm. Yaxşı, onda gəl. Gecikmədən biz ikinci sual verək ki, gedək ünvana tez çataq, əgər düzgün tapsan. Əhalisinə görə uşaqların sayı ən az olan ölkə hansıdır? Adınız nədir? O bilir, mən yox. Adınız nədir? Aynur. Aynur xanım? Bəli. Kimdir? Hansı ölkə? Sual bir də təkrar. Əhalisinə görə ən az uşaq olan ölkə? Uşaq. Siz nə fikirləşdiniz ki? Vatikan dedi. Ümumiyyətlə, əhali fikirləşmişdi. Yox, əhali deyil. Əhalisində uşaqların sayı ən az olan ölkə. Yaxşı, belə elə də Türkiyə, Vietnam, Malaziya, Almanya, Hollandiya. Vietnam. Vietnam deyirsiniz? Siz demirsiniz axı? Məncə Almanya. Çünki deyəsən orada təbii artım faizi aşağı idi. Mən bu cavabı düzgün qəbul edirəm. Oradakı iştirakçı eşitməsin. Əgər o düzgün tapmasa, mən yaxınlaşıb o biri sual verib sizi göndərəcəm pulsuz 3 gün istirahətə. Yaxşı? Yaxşı. Onda məni burada 5 dəqiqə gözlə. Yaxşı. 15 dəqiqəyə gəlirəm. 5 dəqiqə. Hə, Elman. Bəli. Bunu da bilmirsən. Bunda 100 yoxdur artıq. Əslində var. Bunda 100% cavab var. Variantdan var əslində. Çünki mən tam coğrafiyanın 25-ini 20-sini düz yazmışdım. Coğrafiya oxumuşam. Bəli. Bu coğrafiyadır bu. Bu əhali sayı, bu statistikadır, bu maraqlandırır. Aha. İşimizin sahəsi. Yenə risk eləyək də, risk eləyək. Almanya deyək buna. Almanya. Mən şokdayım, mən şokdayım. Mən bu günləri elə bir iki iştirakçının ortasında qalmışam. Məhəmməd, xahiş edirəm, çək. Və bu tərəfə yaxınlaşdım, bayaqları doğru cavabı dedilər. Birinci cavabı doğru tapmışdı. Amma şokdayım, həqiqətən. Kaş ki, bunların ikisini də apara bilərdim. Uşaqlar, cavabı düzgün tapdı. Sağ olun, görüşərik. Heyf, amma sizlə də xoş olardı. Tara. Məhəmməd, gəl, Məhəmməd, gəl, Məhəmməd, gəl, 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 Məhəmməd, gəl. Hana getirdik? Ünvana, əgər birinci çatsaq, qalib sənsən, səni göndərik, gedirsən istirahətə.
iştirakçımız sualın birinə doğru cavab verdi. Düşünürəm ki, ikinciyə də doğru cavab verəcək və mən onu Coşqundan, artıq Coşqunun adını da unutmuşam, Coşqundan tez çatdıracaq. Əslində, bizim xeyrimizə olsa vəziyyət daha yaxşı olar. Hələ iki iştirakçı axtarır, düşünürəm. Vaxt itirmədən Aynur xanım, ikinci sualımıza keçid alırıq. Ayın bütöv şəkildə görünmədiyi yeganə tarix hansıdır? 1990-cı il aprel, B variantı 2001-ci il sentyabr, C variantı 1976-cı il avqust, D variantı 1865-ci il fevral, Y variantı 1666-cı il may ayı. Və 30 saniyə vaxtımız var, tələsməyin. Olsun. Əminsiniz? Olsun. Əmin deyilsiniz, amma olsun. Əziz tamaşaçılarımız, ayın bütöv şəkildə görünmədiyi yeganə tarix 1865-ci ilin fevral ayıdır. Xanım əslində sualımıza doğru cavab tapıb. Aynur xanım, siz İsmailiyyə qədər getmişdiniz. Amma istəyirəm ki, oradan da Qəbələyə göndərək. Sizə cavab doğrudur. Təbrik edirik, bəli. Qalıb sadəcə vaxt itirmədən təbrik edirik sizə. Qalıb vaxt itirmədən finiş xəttinə getməyimiz. Hazırsınız? Hazıram. O zaman vaxt itirmədən gedək. Bəli, əziz tamaşaçılarımız, iştirakçımız Aynur xanımdır və tez çatsaq finiş xəttinə, təbii ki, qalib bizim komandamız olacaq. Zaman itirmədən tələsək. Həyəcan mənim, həyəcan var. Bəyək dedirsə həyəcan yoxdur, deyəsən indi bir balaca həyəcan var. Çünki o havanın özü, o mühitin özü yaranmalıdır artıq. Çünki var həyəcan, çünki əziyyət çəkdik, zəhmət çəkdik. İştirakçımızı tapdıq. İştirakçımızı tapdıq, hələ tapmaya da bilərdik. Məsəl üçün, əsas qalib olmalıdır, çünki Coşqun çox iddialı danışırdı ki, tək gedəcəm, bugün qalib olacam. Yəni, cüt gedib qalib ola bilməyən adam, inanmıram tək qalib olsun. Bəli, bəli, bəli. Aynur xanım, biraz tələsin, zəhmət olmasa. Coşqun, indi nə olsun Coşqundur? Hə? Bəli. Amma hər halda biz də bir yerdəyik, hə? Bəli. Hər gün olmalıdır, hə? Təbii, razıyam. Bir də maçıq olsun, amma bir tərəfdən götürəm. Yalıtmasın, bu oyundur. Bəli, bəli, bu oyundur. Coşqun Miləş, sən məqlubsan. Mən artıq Akşinə inanmadığım üçün gəzirəm, görüm, gəlib yoxsa yox. Amma yenə də bilmirəm, gəliblər ya yox. Elnur oldu, adınız? Elman. Elman. Əgər Akşin gizlənməyibsə, əgər Akşin bizi aldatmırsa, biz qalibik. Xeylisi, qismətsə qalib. Uşaqlar, necəsiniz? Nə işlə məşğuluq? Müsahibə götürürük deyəm. Ha, biz sizdən, siz də bizdən müsahibə götürürük. Olar. Olar. Siz məndən nə müsahibə götürürsünüz? Götürün, görün. Yəni, bağlı Bakı Dövlət Könülləri adından müsahibə götürürük. Əla, əla, əla. Son dönəmin ən bəlalı nəyi? Aktual məsələlərindən biri. Bəli. Təvarilər meydanında adam qalmıyor. Burada görürsünüz bu gəncləri. Bu gənclər çox gözəl bir işlə məşğuldular. Və biz bura gələndə də mənə nə xoş oldu ki, məni bu insanlar qarşıladı. Xanımlar qarşıladı. Bəli, xanımlar qarşıladı, bəylər, dostlarımız qarşıladı və narkomaniya yox deyək. Belə bir kampaniya keçirdilər və mən yetərincə danışdım. Fəzal müəllim bizim sənətkarımız. Mən xahiş edirəm, ondan da elə öz, yəni siz də öz suallarınızı verib və yaxşı bir cavab ala bilərsiniz. Fəzal müəllim, narkomaniya qarşı nə deyə bilərsiniz? Yalnız və yalnız yox. Çünki bu narkomaniya elə bir artıq belə bir sahəyə çevrilib. Və çox təəssüflər olsun ki, artıq bir sahəyə çevrilib və bizim gənclərimiz, bizim cavanlarımız hardasa müəyyən mənada buna çox böyük kütləvi şəkildə hardasa meyilli vardı. Amma çox şükürlər olsun ki, son vaxtlar həm bizim gənclərimizin özləri, cavanlarımız və vətəndaşlarımızın hamısı o narkomaniyaya qarşı mütəşəkkil şəkildə mübarizə aparırlar. Bəli. Çünki bu narkomaniya ilə bir belə deyək də, bir istiqamətdir ki, buna tək dövlətimiz yox, biz ayrı-ayrı fərdi insanlar da, vətəndaşlarımız bəli, buna qarşı mübarizə aparmalıyıq. Mən onu vurgulamaq istəyirdim, halal olsun sizə. Bəli. Gəlin biz keçəyim bura, hamımız güclü bir şəkildə nə deyəyin? Narkomaniya yox deyirik.
Amma Fortuna verilişinə həm deyildi. Təbrik edirəm səni. Çox sağ ol. Əziz tamaşaçılar, 6-4. Axır yaxşı mən. İstəməzdim bu 6-4 olsun, elə 7-3 olsaydı daha yaxşı olardı. Mən keçən dəfə proqramımızda mən demişdim ki, bugündən sonra 6-ya qədər bəsdir artıq, bundan sonra olmayacaq. Və bir də burdan gedəndə Fəzal müəllim mənə xeyir dua vermişdi. Çünki mən Fəzal müəllimə xahiş elədim ki, dönə-dönə akışını qırma, akışınla get, o da sağ olsun. Ayağı mənə düşdü. Bayaq belə bir söz demişdim Fəzal müəllim. Ümumiyyətlə sənin bilsin. Buyurun Fəzal. Bax, mən səni təbrik edirəm. Cəzə verirsən. Buyurun, təbrik edirəm. Səni qalib gəlməyə münasibəti ilə təbrik edirəm. Çox sağ ol Fəzal müəllim. Hesabın dəyişməsi münasibəti ilə. 6-4 oldu da. 6-4 oldu. Amma yenə öndədir də. Amma yenə öndədir, 6-dır və yaxdan mən açığı istəyirdim ki, sən udasan. Niyə? Niyə? Arzulayır. Yanımda deyir. Hə, arzulayır. Və orada da 2 sual yox, xanımları 2 sual verildi. Mən axşamdan xahiş elədim. 3 sual. Demək ki, o bir təxmin. Mən bilərəkdən Fəzal müəllimə xahiş eləmişdim ki, səninlə getsin. Ay yaxşı. Fəzal müəllim, bu 3-cü sualın məsələsi bu idi, yəni. Getişmək. Yox, mən heç ağlıma gəlməzdi ki, Coşqun orada məsələni operativ şəkildə həll edir. Özdə ki, sualı cavablandırıb qardaşım düzgün cavab verir. Orada görəsiniz də. Əslində biz Elman bəylə biz yanaşı duranda 2 nəfər də keçirdi. Elman bəyə verdiyim sualı hətta oradan onlar tapdı. Mən durdum, getdim, yaxınlaşdım onlara. Dedim, əgər Elman bəy bu sualın düzgün cavabını verə bilməsə, siz birini artıq tapmışsınız və ikincini ona səsləndirəcəyəm. Sağ olsun. O da bir neftçi olaraq və bu suala cavab verdi. Buyurun, gözəl araşdırmaq istəyirəm, nəyi demək istəyirəm. Səni təbrik edirəm, ona sevinirəm ki, sən qalib gəldin. Bəli, tək idi. Ona təəssüf edirəm ki, xanımlar bizdən belə... Aynur xanım dedi ki, bəli, Aynur xanım dedi ki, Tufan Dağda olmamışam. Mən çox istəyirdim ki, onu göndərdim. Coşqun imkan vermədi. Aynur xanım gil qalibdir. Çünki düzgün suala, bəli, cavab gəliblərsə və bizim proqramda iştirak ediblərsə və ən əsası bizim sponsorlardan hədiyyə götürüb aparacaqlarsa, artıq onlar qalibdirlər. Bizim uduzmağımızın bir səbəbkarı da var. Bizim operatorumuz dedi, döngüdə yavaşdır. Operator da bizim operatordur. Gələn həftədən Ruslan, sənə dəyişirəm. Mən, sizlə deyir bu. Üçüncü sual məsələsini görə gözləməzdim.
Zaman itirmədən istərim sponsorlarımıza. Təbrik edirik sizə bir daha. Aynur xanımcaya da təşəkkür edirəm ki, bizim verilişdə iştirak etdilər. Verilişimizin xüsusi sponsoru Full Enerji içiciləridir. Xatırladaq ki, iki növü var. Full enerji içiciləri və ayisli çayları. Ayisli çayların isə təbii ki, üç növü var. Mango, ananas, şaftalı və limon dadında. İstərdim təqdim edək hədiyələrinizi. Bunu verdik Aynur xanım gəlir. Bunu verir Fəzal müəllimə. Bunu da verirəm mən öz qalibimə. Və ən əsaslı təşəkkürümüz olacaq Flagman ət və ət məhsullarına. Çünki mən orada getmişəm, çəkiliş də eləmişəm. Həqiqətən, gigiyenik cəhətdən tutmuş, bütün təmizliyə qədər, çalışan personaldan tutmuş, rəhbərliyə qədər hər kəs gülər üzdür. Və siz də Flagman ət və ət məhsullarından istifadə edin. Özünüz görəcəksiniz. Çünki mən burada çox tərifləsəm, bəlkə də deyərlər ki, buyurun, sizə təqdim edeyim, bunu da qonağınıza təqdim edeyim. Bəli. Bəlkə də deyərlər ki, sponsorlardır deyə, xeyr, getmişik, çəkilişimiz də var və video rolik olaraq da bizim proqramın içində görsənir. Siz də Flagman ət və ət məhsullarından istifadə edin, özünüz o birisi məhsullarda fərqi görəcəksiniz. Bəli, 70-dən çox çeşidi var əziz tamaşaçılarımız. İstənilən marketə yaxınlaşıb Flagman ət və ət məhsullarının bütün çeşidlərini əldə edə bilərsiniz. Flagman hər zaman bir addım öndə. Coşkun kimi geri qal. Mən gerdəyəm, Flagman öndədir. Fəzal müəllimə təşəkkür edirik. Fəzal müəllim, bugün proqramımızda iştirak elədiniz. Çox sağ olun. Fəzal müəllim, mən bilməzdim ki, siz tək bu günləri 5 dənə qonağa əvəz eləyəcəksiniz. Mən sizə təşəkkür edirəm. O, abavanı, o təsiratı yaradan siz. Amma doğrudan da maraqlı veriliş oldu. Mən ona görə də hər kəsə təşəkkür edirəm. Birinci dəvətə görə və düşünürəm ki, veriliş nə dərəcədə maraqlı olması, yəqin ki, Allah qoysa efirə gedəndən sonra tamaşaçılarımızın o istər-istəməz o, belə deyək, o rəylərindən məlum olacaq. Bəli. Əla bir veriliş olacaq. Əlbəttə ki, siz varsınızsa əla bir veriliş olacaq. Çünki insan var ki, bəlkə də həyatda tanımırsan, efirdə görürsən, deyirsən ki, kaş ki, bu insanı tanıyardım. Gəlib həyatda tanıdıqdan sonra deyirsən, kaş ki, heç bunu tanımazdım. Fəzal müəllim o insanlardandır ki, həqiqətən tanıyandan sonra deyirsən ki, mən nə gec qalmışam ki, bu insanı gec tanıdım. Onun üçün gözəl sənətkarımız, gözəl dostumuz, sizə uğurlar hazırlayırıq və mənim qalibim. Nə demək istəyərdin? Hamıya təşəkkürümü bildirirəm. Verişiniz uğurlu olsun, daimi olsun, uzun müddətdə olsun. Qızlar təbii ki, ola bir qalib biləsin. Çox sağ olun, bu günləri qalib biz olduq. Əslində, bəlkə də standart söz olsa da, onu vurğulamaq istəyirəm ki, həyatda heç kim uduzmasın. Əsas o da bu oyundur. Bunda udmaq da olar, uduzmaq da olar. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.